Mənim eşqim azad quşdur, nə bənd bilər, nə də çəpər. Mənim eşqim ağ kəhərdir, Təbrizə salam yetirər. Salam sənə dünyam, sərhədli dünyam. Salam sənə dumanlı, dərdli dünya. Bu torpağın üstündən Araz adlı bir çay axar. Qubar dolu suyundan hünkürüb şərbət içmişəm. Qanat çırpan, çarpışan ürəyimiz bir gün bir quş olaydı. Özgə səyyah yolçular tək bizim dələpirimiz o taya hopmuş olaydı. Gəlin mənim didələrim, gəlin adərbədərlər. Daha dözə bilmirəm, di gəlin, Arazın qırağındayam, bağrım yarıla bilər. Salam olsun sizlərə, salam olsun Təbrizli əzizlərə, salam olsun ulduzlara, ateşə, salam bir də çörəyə, al günəşə. Təbrizə salam, 14 iyun, 14:30-da.